Buyurun Emre. Emre Abdullah, Bakı Abası Xidməti Memarı. Məlumat üçün bildirim ki, ilkin mərhələ olaraq Laçın şəhər ərazisində 712 obyekt üzrə əsaslı təmir quruculuq işləri aparılır. Bunlardan 75-i qeyri-yaşayış obyektləri, 628 fərdi yaşayış evi, 9 ümumi yaşayış evi vardır. Hansı ki, qeyd etdiyimiz 9 ümumi yaşayış evi 144 mənzildən ibarətdir. Cənab Prezidentin Laçın şəhərinə səfəri zamanı 28 may tarixində bilirsiniz ki, sakinlərə evlərin açarını təqdim etmişdi. Həmin gündən etibarən artıq Laçın şəhər ərazisində 215 ailə 1204 nəfər, Zabuq kəndində isə 21 ailə 94 nəfər köçürülmüşdü. Ümumilikdə Laçın rayonu üzrə 336 ailə 1299 nəfər artıq köçürülmüşdü. 7 noyabr tarixində bildiyiniz kimi Laçın şəhəri və Zabuq kəndinə mavi qazın verilməsi təmin edildi. Hazırda ilkin mərhələdə Laçın şəhər ərazisində mavi qazın verilməsinə dair 150 evdə ev birləşmələr aparılır. Yaxın günlərdə də digər evlərin mərhələli şəkildə ev birləşməsi işləri tamamlanacaq. Digər bir məsələni qeyd edeyim, 1974-cü ildə Laçın şəhərində tikilmiş kinoteatr binası əsaslı təmir olaraq artıq sakinlərin istifadəsinə verilmişdi. Laçında may ayının birindən etibarən modul tipli xəstəxana fəaliyyət göstərir, marketlər fəaliyyət göstərir, aptek və digər inzibati binaların da açısı olmuşdur. Digər məsələni qeyd edeyim, əhalinin sosial durumunu yaxşılaşdırmasına dair Laçın şəhəri ərazisində, Laçın şəhərinin 8 kilometr ərazisində, Zeyt kəndinin ərazisində Aqro və Sənaye Parkı inşa edilmişdi. Həmin Aqro və Sənaye Parkında 46 müəssisənin fəaliyyəti nəzərdə tutulub. Bu da haradasa 1269 nəfər Laçın şəhər sakinləri üçün vakansiyanın yaranması deməkdir. Artıq bu Sənaye Parkında müəyyən müəssisələr fəaliyyətini bərpa etmişdi. Hazırda 430-dan yuxarı Laçın şəhər sakini işlə təmin edilmişdi. Bildiyiniz kimi, bütün kommunikasiya xətləri Laçın şəhərinin estetik görüntüsü pozulmaması üçün yeraltı aparılmışdır. Kommunikasiya xətləri tamamən bitmişdi. Hal-hazırda Laçın şəhər ərazisində içməli su tamamən təmin edilmişdi. Laçın şəhər ərazisində 9 su anbarı, 3 yağış sularının toplanma deposu və hazırda bir ədəd çirkab suların təmizləmə qurusu fəaliyyətini davam etdirir. 1800 metr hündürlükdə, dəniz səviyyəsindən 1800 metr hündürlükdə Xırmanlar kəndi ərazisindən alternativ olaraq 8900 metr məsafədə Laçın şəhərinə ikinci alternativ su xətti çəkilmişdir. Həmin su xəttinin çəkilisində 20000 kub metrdən artıq torpaq işləri görülmüşdür. Demək olar ki, Laçında tamamən həyat bərpa olunub. Laçın şəhəri ərazisində artıq məktəbdə fəaliyyət göstərir. Yaxın günlərdə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə birlikdə şəhərin infrastrukturuna dair yerüstü nəqliyyatın təşkili, ictimai nəqliyyatın təşkilinə dair addımlar atılmışdır. Artıq xəritə üzərində marşrut xətləri təyin edilmişdir. Yaxın günlərdə artıq bunların istifadəyə verilməsi nəzərdə tutulubdur.